Dəyərli izləyicilər, Binə qəsəbəsində kanal üstü, düz asfalt yolun üstündə obyekt satılır. Opşi həyəti ilə bir yerdə 6 sotdur yolun üstü. İçərisində çörək bişirən aparat da var. Təmirli. Kim istəsə bu aparatla bir yerdə də ala bilər. Bu aparatsız da ala bilər. Belə bir obyektdir. Həm kafe, nə bilim, ofis, hər bir şəraiti var. Kommunallığa da var. Düz yolun üstüdür. 95 min manat deyilir. 6 sotdur. 6 sot. 4 sot, hə, 4 sotdur. Obyektlə bir yerdə 4 sotdur. Buradan başlayır, neçə dənə qabağından market kimi ver, nə istəyirsən. Yaşayış evlərinin də yanında marşrutun üstüdür. 95 min o çörək aparatı ilə bir yerdə belə 75 min. Kim alsa Allah.